Bakı şəhərində avtomobillərin sayı get-gedə artır. Təbii ki, bu da yol qəza hadisələrinin artmasına gətirib çıxarır. Statistikaya görə Bakı şəhərində hər 5 dəqiqədən bir yol hadisəsi baş verir. 5, 4, 3, 2, 1. Ay cəmat, avariya! Ay bala, nə işdirmisən orada? Rədd ol get məktəbə də. Mama, avariyadır. Həri, onda bax sonra mənə danışarsan. Ay qonşular, avariyadır. Oğlum, hansı məşin avariya eləyib? 07. Can, can ay bala, 07 nərəydi? Ağ. Yox, mənim oğlum da qırmızıdır, mənə də semiçka verir. Bana nə durmuşsunuz? Həkim çağırın da, ha? Yol verin, ay cəmat, yol verin, mən həkiməm, tez ol, yol verin, həkimə yol verin. Ay cəmat, yol verin, mən həkiməm, yol verin mənə. Ay cəmat, yol verin, mən həkiməm, yol verin, ay cəmat, yol verin mənə. Mən həkiməm, yol verin. Hala belə də maşın sürərlər. Hala bəs necə sürərlər, görmürsən palasanı? Hala palasanı nə evəcə znaka bax da. Hala burada gündəmdə znak qoyurlar da. Hala o znakın mənasını bilən var ki, gənə kimi. Hala ona görə cəmat burada 100 əşdədə maşın sürür də. Dövlət yol polisi müfəttişi, zəhmət olmasa ikiniz də maşının sənətlərini verin. Maşın bizim dögül. Bay, bəs siz kimsiniz? Hala biz otündə yaşayırıq. Televizor rəisini göstərmirlər, gəlmiş avaraya baxmağa da. Hala sənin burada taksitlərdir. Yol verin, ay nesteve, ay cəmat, yol verin, ay nesteve. Cənab kapitan, ölən var. Yox. Yaxşı, yaxşı, dağılışın, imkan verin işləyə də. Ay cəmat, burada ev yanır. Hara girs, ev bu tərəfdə yanır. Hala, dünyanın da simiskop gəl.